Azərbaycan dili bacarıqları üzrə imtahan vererek sertifikat alanlar müəyyən imtahanlardan azad olunacaq. Məktəblərdə təhsil verənlər arasında gender bərabərliyi pozulub. Hazırda kişi müəllimlər demək olar ki, yoxdur. Təcili tədbirlər görülməlidir. Dövlət İmtahan Mərkəzinin Direktorlar Şurasının sədri Məliki Abbaszadə jurnalistlərin suallarını cavablandırarkən digər məsələlərə də toxunub. Azərbaycan dil bacarıqları üzrə səviyyələrə dair tələbləri və sertifikasiya imtahanı verən şəxslər yaşına, cinsinə, çalışdıqları müxtəlif sferalar üzrə fəaliyyətinə görə çəkilənəcək. Bu imtahandan sertifikat təqdim edən şagirdlər yekun attestasiya zamanı dövlət dili imtahanından azad olunacaq. Hüquqi müstəvidə bu istiqamətdə hələ ki adımlar atılmayıbdır. İndi növbəti adım isə data yığmaq, bu imtahanın demək geniş ictimaiyyətə bu imtahanla müəyyən demək çağırışlar biz eləyirik ki, kim bacarırsa, kim istəyirsə bu imtahanda iştirak etsin və bunun nəticəsində biz data toplayandan sonra müəyyən araşdırmalar aparıb, təkmilləşdirmə aparıb bu imtahanı artıq sertifikat vermək hüququnu biz əldə etmişik və biz bu imtahanı başlayacağıq tətbiq etməyə, həmin o sertifikatı verməyə. İmtahanlarda xarici dil üzrə danışıq blokunun tətbiqindən danışan sədr əlavə edib ki, bu sahədə ciddi texniki imkanlara ehtiyac var. Daha kütləvi imtahanlarda bu aiddir buraxılış imtahanlarına, qəbul imtahanlarına danışıq blokunu tətbiq etmək üçün daha mürəkkəb proseslər baş verəcəkdir və biz bu hazırlıq səviyyəsi, hələ ki məktəblərdə olan hazırlıq səviyyəsi, kompüterlərin mövcudluğu eyni zamanda bu prosesin demək hüquqi müstəvidə öz əksini tapması ən azı bir il çəkəcək, bir iki il çəkəcəkdir. Birinci addım magistratur imtahanlarında, dövlət qulluğu imtahanlarında bu tədbiq olunacaqdır. Təhsil verənlər arasında gender bərabərliyi pozulub. Hazırda kişi müəllimlər barmaqla sayılacaq qədər azdır. Hətta demək olar ki, yox dərəcəsindədir. Kişilər təhsil sektorunda yalnız yuxarı vəzifələrdə çalışır. Bu yaxşı hal deyil. Təcili olaraq peşə yönümlü ciddi tədbirlər görülməlidir. Bu istiqamətdə maarifləndirmə işləri, bu istiqamətdə demək hansısa məktəblərdə hansısa maarifləndirmə işləri getməlidir. Peşə yönümlü hansısa işlər aparılmalıdır ki, gənclər müəllimlik ixtisasını seçsinlər, müəllimlik peşəsini seçsinlər. Amma sədr onu da bildirib ki, peşə seçimində kimisə məcbur etmək düzgün deyil. Sadəcə bu məsələdə ortaq nöqtə tapıb effektiv iş görmək lazımdır. Sərxan Abbasəliyev, ARB Xəbər.